Bəli dostlar, çoxdan da izləyicilərin maraqla gözlədiyi və ən çox lazım olan videolardan biri olan Amerikada health insurance, yəni sağlamlıq sığortası barəsində video çəkmək istəyirdim. Yaxşı oldu ki, belə bir gözəl bir yerə rast gəldim. Bura Balboa Lake, Balboa gölü deyirlər. Elə bir yerdir. Və hal-hazırda oturmağa bir yer axtarıram, oturub arxayın sizə video çəkmək istəyirəm. Amerikada sağlamlıq haqqında video olacaq. Bəli, hər kəsin bildiyi kimi Amerikada sağlamlıq sığortası çox vacib məsələdir. Yəni, health insurance çox vacib məsələdir. Təbii ki, health insurance hər yerdə vacib məsələdir. Amma Amerikada daha çox vacibdir. Nəyə görə? Çünki burada tibb çox bahadır. Yəni, adi bir peyvəndin qiyməti $150-$200, adi bir cərrahi əməliyyatın qiyməti 14.000, 15.000, 20.000-ə qədər qalxa bilər. Hətta mən bir neçə ay əvvəl video çəkmişdim Richard'ın əməliyyatını, belindən sinirlərindən əməliyyat olmuşdu, hansı ki belindən. $14.000 bunun qiyməti var idi. Və onun Richard'ın həmin əməliyyatından əvvəl $95.000-lıq başqa bir əməliyyat olmuşdu. Ürəyinə aparat qoymuşdular. Hansı ki, ürəyi 2 dəfə dayanmışdı dediyinə görə, özünün dediyinə görə ürəyi 2 dəfə dayanıb və həmin batareyka kimi bir şeydir. Ürəyini yenidən hərəkət elətdirib və həmin o hərəkət elətdirən batareyka 1 saata qədər ürəyi yəni saxlamır da. Yəni 1 saat ürəyin ömrünü biraz da artırır və həmin müddətdə də təbii ki, skoraya falan zəng gedir, hər bir şey olur və skora gəlir. Yəni, burada bir şeydən aparat elə bir cihazdır ki, yəni ürək dayanan kimi həm ürəyi hərəkətə gətirir, həm də ki, skoraya xəbər verir. Yəni ki, təcili tibbi xidmətə xəbər verir. Nəysə, təbii ki, Amerika Avropa kimi deyil. Pulsuz sığorta Avropadakı kimi inkişaf eləməyib. Çünki Avropada, məsələn, Kanadada, Avropada pulsuz sığorta daha çox inkişaf eləyib. Çünki onlarda tibdə pul anlayışı yoxdur. Amma Amerikada tibdə pul anlayışı var və sığorta tamamilə pulludur. Amma sizin əgər işiniz yoxdursa, işiniz yəni tam yəni belə deyək də, hansı ki müəyyən dövlətin qoyduğu limitlər var ki, məsələn, illik $40.000-dan aşağı maaş alırsınızsa, dövlət sizə güzəşlər edir sığortada. Belə deyək, ödədiyiniz vergidən çıxır həmin o sığortanı və ilk öncə mən sizə deyim ki, Amerikaya gələn hər bir kəs pulsuz sığortadan yararlana bilər. Pulsuz demək, buna vergidən çıxılan yararlı. Bir növ pulsuz deyək, amma tamamilə pulsuz deyil, bunu videonun qarşısında növbətli dəqiqələrində biləcəksin. İlk öncə gəlmişsiniz Amerikaya, green kartla və ya green kartsız, fərq eləmir. Qaçqınsız, green kartla gəlmişsiniz. Yəni, tələbə gəlmişsiniz, sonradan oturum izni almaq istəyirsiniz. İşçi vizası ilə gəlmişsiniz, fərq eləmir. Amerikada belə bir qanun var ki, dövlətə müraciət eləyəndə, yəni hər bir ştatın özünün sığorta, yəni ştatın özünə görə sığorta şeylər var, agentliklər var, sığortası var. Məsəl üçün, mən Massachusetts-də eşitdiyim MassHealth idi, Kaliforniyada MedCal-dir, HealthNet MedCal. Başqa ştatlarda da başqadır. New Yorkda 2 dənə sığorta var. New York City-də ayrıdır, New Yorkun özündə başqadır. Çünki mənim 2 dənə dostum var, onlar başqa-başqa adlar dedilər. Yaxınlaşırsınız, ilk öncə gələndən sonra vacib məsələdir, bunu da qeyd edeyim. Çünki ailəlisizsə və ya subaysizsə fərq eləmir, sizin hər hansı bir tibbi sığortaya ehtiyacınız ola bilər, hər an hər bir şey ola bilər. Yaxınlaşırsınız ən yaxınlıqdakı Social Security Administration-a, oradan soruşursunuz, yəni bilməyənlər üçün deyirəm, bilənlər üçün təbii ki, dediyim ştatlarda bu adları Google-da araşdırsanız, ünvanı götürüb gedə bilərsiniz. Social Security Administration sizə ünvan verir, ya da ki, sizə məlumat verir ki, filan yerə gedib qeydiyyata düşə bilərsiniz. Və sığorta şirkətini tapırsınız. Sığorta şirkəti, yəni sığorta dövlət sığortası da deyil. Dövlət sığortasını tapırsınız və onlar sizdən istəyəcəkləri sənəd birincisi ID-dir, sizin yəni, pasportunuz belə deyək. Viza da ola bilər, fərqi yoxdur. İkincisi social security-dir. Əgər yoxdursa, yenə deyirsiniz ki, social security-im yoxdur, yəni yenə filan səbəbə görə buradayam, oturum iznim var və ya nəsə.
Üçüncüsü, sizdən səbəb tələb olunacaq sizin inkomunuz, yəni sizin gəliriniz. Əgər gəliriniz aşağıdırsa, yuxarıdırsa, onlar onu özləri təyin edəcəklər ki, siz uzun sığorta ala bilirsiniz ya yox. Əgər sizin gəliriniz yoxdursa, sizə sual verəcəklər ki, bəs necə yaşayırsan burada? Deyəcəksiniz ki, məsələn, Azərbaycandan gətirdiyim pulu xərcləyirəm hələ ki. Yəni ya az gəlirliyəm, deyirsiniz ki, ayda 2000 qazanıram, 2500 qazanıram, 3000 qazanıram, az gəlirliyəm. Və yenə də sizə sığorta verəcəklər və şirkətdən şirkətə asılı olaraq dəyişir, yenə də deyirəm. Və siz bunla, bu sənədləri aparırsınız sizə və ünvanı təsdiq eləmək üçün bank statement deyilən, yəni hansı bankda sizin bankda qeydiyyatınız varsa, bank hesabınız varsa, onun statementini, yəni çıxarışını aparırsınız adres təsdiqi olaraq. Siz onu verə bilirsiniz. Həmin adres statementini, bank statementini də verdikdə siz onlar təsdiq edirlər ki, siz həqiqətən bu ştatda, bu şəhərdə, bu ünvanda yaşayırsınız. Və sizin sığorta kartınızı o ünvana göndərəcəklər. Onlar yoxlayırlar, 2 həftə ərzində yoxlayırlar. Hətta mən sizə deyim ki, Kaliforniyada onlayn da eləmək olur, amma Massachusetts-də onlayn eləmək olmurdu. Və siz yoxlayırlar və sizə dəqiq cavab verirlər ki, siz əgər eligible, yəni mümkündür sizə sığorta vermək ya yox. Çox güman ki, dediyim kimi, az gəlirli göstərsəz, müəyyən sənədləri göstərsəz, sizə eligible olacaq və eligible olsa sizə sığorta kartı verəcəklər və həmin sığorta kartından istifadə edə biləcəksiniz. Bu qaldı sığortanı necə almağını. Sığorta cover eləyir, hansı ki bu pulsuz sığorta cover eləyir sizin belə deyək, emergency, yəni təcili tibbi xidmətlərinizi. Əgər yoldaşınız hamilədirsə, yəni evinizdə hamilə qadın varsa, uşağınız, yoldaşınız hamilədirsə, bu full coverage eləyirlər, yəni bütün hər bir şeyini qarşılayırlar. Uşağın birincisi ultrasonlardır, belə deyək də, bütün röntgenlər falan, bütün dərmanlar pulsuz verilir. Uşağa aid, yəni hamilə qadına hər bir şey verilir. Hətta dişi belə xarabdırsa dişini düzəldir. Bu dişi düzəltmək üçün həkimdən, yəni sizin Medicare deyilən həkim var, ondan xüsusi arayış tələb olunur ki, həqiqətən sizə dişinizi müalicə eləyə bilərik. Yəni çünki uşağı incidə bilərik deyə bir qanunları var. Yəni uşağı incitmək istəmirlər. Yəni sizin nervinizi çıxardanda uşaq incinə bilər. Bu psixologiya ilə yaşayırlar. Və bu dişi əgər hamiləsizsə hər bir şeyə coverage olunur. Yəni hər bir şeyə də əməliyyatdır, nə bilim, dişlərdir, hər bir şey. Amma hamilə deyilsə, yəni kişi, qadın, yəni digər hallarda onlar dişi coverage eləmirlər. Yəni dişinizi sığortaya daxil eləmirlər. Dişi sığortaya daxil eləyirlər, amma bəzi şeylər, yəni lap çıxarılmalı diş varsa onu eləyirlər. Sonra əməliyyat falan, bəzi əməliyyatları eləmirlər. O da xəstəxanadan xəstəxanaya asılıdır. Sığortanızı tapdınız, sığortanı tapandan sonra nə etməlisiniz? Sığortanı qeydiyyatdan keçdiniz, sizə həkim verirlər, primary care doctor deyilən birisi var, yəni bu sizin ailə həkiminiz olur, yəni ailə həkimi dediyimiz özünüzün həkimi də, sizin özünüzün həkimi olur və ailə sizə, yəni yoldaşınızın, uşaqlarınızın həkimi olur və bu primary care doctor, yəni bu doktor sırf siz ondan keçir də sizin işiniz, yəni başqa bir həkimə gedirsiniz, bilmirəm, ciyəriniz ağrıyır, böyrəyiniz ağrıyır, Allah uzaq arasın, gedirsiniz, appointment, yəni görüş götürmək üçün siz primary care doktorundan keçməlisiniz. Yəni, çünki o icazə verməsə, o deməsə ki, məsəl üçün, filan xəstəxanaya gedə bilərsən, filan həkimə gedə bilərsən, siz gedə bilməzsiniz. Çünki onun icazəsi olmalıdır. Əgər, yəni, bilin ki, primary care doktor sizin birbaşa, yəni, üzbəüz, yəni, iş görəcəyiniz adamdır. O təsdiqləyəndən sonra, yəni hara istəsiniz gedə bilərsiniz. Sonra elə xəstəxanalar var ki, sizin sığortanızı götürməyə bilər. Çünki sığorta götürməyən xəstəxanalar çoxdur, dövlət sığortası olsa, yəni götürmürlər, zəng vuranda soruşurlar hansı sığortadır, deyir ki, biz ondan işləmirik. Ona görə bunda diqqətli olun. Xəstəxanaya gedərkən əvvəlcədən appointment götürün. Ümumiyyətlə, Amerikada hara gedirsiniz gedin, prova imtihanı, social security, hara gedirsiniz gedin, əvvəlcədən online appointment ya da zənglə appointment görüşünüzü götürün. Xəstəxana hər bir yerə əvvəlcədən görüş təyin eləmək lazımdır. Burada kimsə gedib oturub, yəni çox çətin ki, yəni növbə tutsun. Və bu belə, başqa bir əlavə eləyə biləcəyim bir şey yoxdur. Bir də ki, əgər siz işləmədiyiniz müddətdə sığortaya müraciət eləmişsinizsə,
və 2 aydan sonra siz iş tapmısınızsa, sizin işiniz həmin sizin sığortanızı qarşılayacaq. Həmin sığorta da ola bilər, başqa sığorta şirkəti ilə müqaviləsi varsa başqası da ola bilər. Onlar sizin işinizi qarşılayacaq. Əgər yox, sizin sığorta iş şirkətiniz ola bilər ki, yəni başqa müqavilə bağlamısınız. Onlar sizin müqavilə şirkətiniz sizin sığortanızı qarşılamırsa, onlar sizə təklif edə bilər ki, məsələn, bizim əlaqədə olduğumuz sığorta şirkətləri var. Onlar ucuz qiymətə sizi sığortalaya bilərlər. Siz birbaşa pulu ona ödəyirsiniz. Yox, əgər onu da istəmirsinizsə, sizin əvvəlki sığorta şirkətiniz sizdən income tələb eləyir hər 3 aydan bir. Yəni gəlirinizi tələb eləyir, hansı ki dövlət sığorta şirkəti pulsuz olan. Əgər 2 aydan sonra iş tapmısınızsa, 3-cü ayda iş tapmısınızsa, siz ona sənəd verəcəksiniz ki, mən işləyirəm. İşlədiyi təqdirdə də aylıq müəyyən məbləğ var ki, onlar onu təyin edirlər, yenə deyirəm. Bu ola bilər aylıq $30 da ola bilər, $300 da ola bilər, $200 da ola bilər, $70 da ola bilər. Onlar təyin edirlər və siz bunu pulu ödəyirsiniz. Pulu ödəmək də ilin axırında vergi şəklində ödəyirsiniz, vergini ödəyəndə ya da aylıq ödəyə bilərsiniz. Bu sizdən asılıdır tamamilə. Bir də sığorta şirkətləri dediyim kimi də hər bir şey dişi coverage eləmirlər Amerikada. Yəni bir çox sığorta şirkəti dişləri coverage eləmir. Yəni coverage odur ki, yəni sizin dişlərinizin qayğısına qalmır da, belə deyək, qeydinə qalmır. Bunun üçün əlavə dental dental sığorta şirkəti var, şirkətləri var ki, buna müraciət edə bilərsiniz. Bu da əlavə puldur. Və başqa bir əlavə edə biləcəyim bir şey hələ ki yadında olan bir şey yoxdur. Yəni bunlardır. Əsas ilk öncə Amerikaya gələnlər nəzərinizdə saxlayın ki, sağlamlıq sığortasına müraciət edin. Mütləq və mütləq. Bilmək olmur, yəni Allah eləməsin, yolda yıxılarsınız. Yəni kimin başına nə iş gələcəyi bilmək olmur. Onun üçün sığorta şirkətlərinə müraciət edin, yəni bu sizə müraciət edin, təbii ki, işləmirsinizsə, ki, sizi sırf yəni sığortanız olsun. Çünki həyat sığortası burada çox bahadır, daha doğrusu klinikalar, xəstəxanalar çox bahadır, hamısı da özəldir təbii ki. Ona görə də, yəni dediyim kimi, qiymətlər çox bahadır, yəni tavan. Yəni, ona görə də çox diqqətli olun, bu Amerikaya gələndə, yəni bank hesabından sonra elənəcək ilk şey sığorta şirkətidir. Bunu nəzərinizdə saxlayın. Çox sağ olun videonu izlədiyiniz üçün. Əgər videonu bəyəndinizsə, bəyəndim tuşunu basın və mən bilim ki, videonu həqiqətən bəyəndiniz və yeni videolar çəkməyə davam edeyim. Əgər yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmağı unutmayın. Çox sağ olun, özünüzə yaxşı baxın, sağlığınızın qeydində qalın ki, xəstəxanaya alıq. Yəni, bir işiniz olmasın, sığorta ayında da istifadə eləməyəsiniz. Çox sağ olun, özünüzə yaxşı baxın.